Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Əvvəlcədən kanalımıza dəstək olub abunə olanlara öz təşəkkürümüzü bildiririk. Bugün kekslərin içərisində ən dadlısı, ən ləzzətlisi olan islah keksin asan üsulla hazırlanma qaydası olacaq kanalımızda. Artıq bu keksi hər kəs evdə asanlıqla hazırlaya biləcəkdir. Başlayaq keksi hazırlamağa. Keksi hazırlamaq üçün bütün ərzaqlar otaq temperaturunda olmalıdır. Əvvəlcə 3 ədəd yumurtanın üzərinə 1 stəkan şəkər əlavə edib, çıxma teli ilə 2-3 dəqiqə çalırıq. İstəyə görə yumurta ilə şəkəri mikserlə də çalmaq olar. Çaldığımız kütlənin üzərinə 1 stəkan süd, yarım stəkan duru yağ əlavə edib qarışdırırıq. Əvvəlcə 1 stəkan yarım unun üzərinə 1 paket vanil, 3 dolu xörək qaşığı kakao tozu əlavə edib qarışdırırıq. Unu kütlənin içərisinə əlavə etdikdən sonra çıxma teli ilə yaxşıca qarışdırırıq. Əgər kütlə sıyıq olarsa, kütlənin içərisinə yenidən 1-2 xörək qaşığı un əlavə etmək olar. Gördüyünüz kimi unu kütləyə qarışdırdıq, kütlə sıyıqdır. Mən kütlənin içərisinə yenidən 2 dolu xörək qaşığı un əlavə etdim. Hazır kütlə bu qatılıqda olmalıdır. Nə çox sıyıq, nə də çox qatı olmalı deyil. Borcamın içərisinə biraz yağ çəkib un səpdikdən sonra hazır kütləni borcamın içərisinə əlavə edirik. Bu kütləni adi soba listinə də əlavə edib pişirmək olar. Borcama əlavə etdikdən sonra 170-180 dərəcəlik sobada ən azı 35-40 dəqiqəyə keks hazır olur. Keksin pişməsin adi çöp yardımı ilə də yoxlamaq olar. Keks pişənə yaxın kənarda sousu hazırlayırıq. Sousu hazırlamaq üçün 4 xörək qaşığı kakao tozun qazana əlavə edirik. Kakaonun üzərindən 1 stəkan şəkər, 1 stəkan yarım süd, yarım stəkan duru yağ əlavə edib qarışdırırıq. Hazırladığımız kütləni qazın üzərində qaynayanacan pişiririk. Qarışdırmaq lazımdır ki, dibi yapışmasın. Kütlə bu qaydada qaynadıqda 1-2 dəqiqə qarışdırıb ocaqdan götürürük. Artıq gördüyünüz kimi sos hazırdır. Sosu isti şəkildə keksin üzərinə əlavə edəcəyik. Gördüyünüz kimi keks hazırdır, çox gözəl qabarıb və pişibdir. Sos da pişdikdən sonra başqa bir qaba əlavə etmişik. Keks də isti olmalıdır, sos da isti olmalıdır və
Və keksin üzərinə sosu əlavə etməzdən öncə keksin üzərin çəngəllə deşikləyirik. Və keksi istənilən formada doğrayırıq. Mən keksi bu qaydada doğrayıram. Yumru şəkildə olan qablarda islah keksləri bu qaydada doğramaq daha əlverişlidir. Keksi borcamda pişirərkən 20 dəqiqə sobada normal qaydada pişdikdən sonra sobanın ventilyasiya düyməsini də 20 dəqiqə sonra işlətmək lazımdır ki, borcamda pişən keksin içərisi də daha yaxşı pişsin. Keksi doğradıqdan sonra isti keksin üzərinə isti sosu əlavə edirik. Sosu əlavə edərkən keksin üzərində bu qaydada çox görünə bilər. Ancaq bir yarım saat sonra keks bu sosun hamısını canına çəkir. Keks daha çox qabardığı üçün gördüyünüz kimi sos kənarlara yığılıb. Ona görə də qaşıq yardımı ilə kənarlarda olan sosdan da keksin orta hissəsinə əlavə edirik ki, sos keksin hər tərəfinə yayılsın. Gördüyünüz kimi keks bütün sosu canına çəkibdir. Bir yarım saat, bir saat gözlədikdən sonra keksin üzərin zövqə görə bəzəmək olar. Mən keksin üzərinə biraz kokos əlavə edirəm. Artıq gördüyünüz kimi islah keks hazırdır. Çox dadlı, yumşaq islah keks alınıbdır. Hər kəsə bu üsulu sınamağı tövsiyə edirəm. Əgər videolarımızın davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.